Liverpool'da Barça zafer kazanacak. Hmm. Özün inanırsan mı dedin? 100%. Kaldı Real Madrid'de. Açığı düz. Sen Real'dan danış. Ya Barcelona'dan bas verir. 5-0 İbar'ı məğlub elədi. Özgünüzü ağlayın. Çok güzel. Siz bir dənə siz bu sonuncu oyunu 5-0 udmuşsunuz və belə də çıxır ki, Barcelona'nın işləri qaydasındadır. Komanda kuboku götürüb, o birisini də götürüb. Hətta sonunda Real'dan oynayırıq. Bəli. Artıq ki, düşünürsən ki, El Clasico'nda udmuşsunuz. Qardaş, o El Clasico'da bizə heç-heçə də bəsdir. Mən qələbə istəmirəm. Santiago'da qələbə niyə inirəm ki? Heç-heçə bizə bəsdir. Yenə birinci yerdəyik. Siz de City Chat'in o seferin oyunundan geleceksiniz. Biz niye yapıyoruz? Onunsa tek ayağına geçiyoruz. Real için, ümumiyyətlə, hər il Real için bir həftə, iki həftənin içində ümumiyyətlə, turun taliyyə həll olur. İstər La Liga'da, istər Şampiyonlar Ligasında. Nə ola City'de uduza, Real Barça'da uduza, onda bir salam verirəm bütün Real hazır kişilerine. Problem bilirsən nədir? Komanda çok yaxşı vəziyyətdədir. Zidane komandanı çok yaxşı yığıb. Ama vura biləcək oyuncu yox. Ha, o artık bizim problemimiz deyil. Bəli, o sənin də mənim problemin. Qarşıdakı iki oyunda Real iki qələbəsini bir Real azərkeş olarak səmimi dinlə gözləyirsən, səmimi, hər ikisində evinizdə oynayırsın. City ve Barcelona. Hər ikisində evinizdə oynayırsın. Real güclülərə karşı daha yaxşı oynayır. Zəiflərə karşı, yəni o güclü. Niyə rəqibləri yuxarıdan aşağı baxırsınız? Yuxarıdan aşağı baxırsınız. Niyə baxırsınız? Son iki turda çempionatda qalib gələ bilmir. Nə olsun ki, qardaş, sən elə danışırsan ki, yaxşı, bitdi. Bitib mi? Çempionat bitib. Bu həftə sonu El Clasico var. Amma ümumilikdə götürsə, ümumilikdə götürsə, Barcelona vəziyyəti yaxşı deyil. Əladır. Yaxşı olsun. Hücumçumuz kim var? Qabaqda kim var? Eybara görə. Kim var qabaqda? Sizdə kim var? Bizdə Messi var. Sizdə kim var? Bizdə Benzema var. Benzema Messi'nin heç bir ayağı deyil. Benzema vura bilməsə də axır. Benzema Messi'nin bir ayağı deyil. Məşçidə bir nəfərin ayağı deyirik. O Juventus'da da onu sayıbıram. Niye indi yaxşı? Bizim o günahımız deyil ki, o çıxdı getdi Juventus'a. Hazard'da ne oldu, kardeş? Hazard'daki 100 milyonluq oyuncu. Uçdu göyə. 100 milyon turladı bir qabıya. 100 milyon getdi. Bu futbolçu bir daha özünə gəlsə çətin. Avro 2020-də bıraxa bilər. Təsəvvür ki, 7 il Chelsea'da oynadığı vaxtı, yəni bu qədər zədələnməmişdi. Neçə aydır oynayır? Hamısı 10 oyun cəmi çıxıb. Cəmi 10 oyun çıxıb Real'da heyətə. Sentyabrdan bu yana. Hamısı Ronaldo'nun ahıdır. Tutub Real'ı. İnan mən cəmiyyətimi. Ronaldo'nun ahıdır. Çünkü komandaya karşı Casillas'lara etdiklerini Ronaldo'ya da bir haksızlık var. Ehtimam edirlər, bəli. Mən hər Real'ın məğlubiyyətində, hər itirdiyi xallarda, vura bilmədiyi məqamlarda mən çox pis təəssüflənirəm. Ronaldo'nun getdiyinə təəssüflənirəm. Getməməliydi. Həm özü üçün elədi, yəni mənfi tərəfi oldu. Həm də komanda üçün. Komanda qol vura bilmir. Çox yaxşı müdafiə olur. Qapısı yaxşıdır. Mərkəz çox yaxşıdır. Hücuma yaxşı aparırlar, amma vura biləcək oyuncu yox. Ronaldo olsaydı Celta Vigo və Levante kimi komandaları məğlub eləyərdi komanda. Görmürsünüz, Spala qol vuran Ronaldo Levante'ye qol vura bilməyəcək? Təbii ki, Ronaldo qol maşınıdır. Sadəcə Real Madrid'də çatmayan tərəf budur. Baxmayaraq ki, Zidane komandanı yaxşı yığıb. Amma bu o demək deyil ki, City məğlub olacaq və yaxud da ki, El Clasico'nda da məğlub olacaq. Bu belə deyil. Yəni 2-12 sənə qələbə gözləyirsən. Nə qədər sadəlifsə. Qələbə gözləməsəm də biri heç olmasa. Hansı heç olacaq? El Clasico, təbii ki, biz udamayacağız. O bəllidir. El Clasico'nu mən heç gözləyirəm. Nə gözəl ya Rəbbim, Riyallıdan bu düşünürəm, deyişmə nə qədər xoşdur mənə. Düşünürəm ki, El Clasico heç ola bilər, amma onu da deyim ki, bütün gücünü City oyununa qoyacaq. Öz evində oynayır. Bəli, öz evində, amma birinci oyundur. Bu çətin olacaq. No Camp'a, daha doğrusu El Clasico'da çətin olacaq. El Clasico'da Barça'yı udursaz, City'ye udursaz, City'ni keçənməsə, Zidane gedər mi? Məncə getməməlidir. Çempionat yani, dəldən gedir, Çempionlar Ligası dəldən gedir, kubok dəldən gedir. Haqsızlıq olar onun getməklə. Bu futbolçu 10 kubok kazandırıb. Yəni çıxdığı hər bir finalı, yəni qalib. O zaman Perez getməlidir. Əlbəttə, razıyam. Mən bununla 2-50 razıyam. Kubokdan uzaqlaşmışsınız. Artıq bəsdir də qardaş, bəsdir. Bizim o getmək lazımdır da. Yəni bir yerə qədər də getməyin də. Ya kubokdan uzaqlaşıb komanda, kubokdan uzaqlaşıb komanda Çempionlar Liqası da çempionat yerdən getsə, sizin zirə və keşlədən fərqiniz yoxdur. Anar, bu belə danışmada. Reallıq həmişə belə danışanda ya bu olanda dünya dağılacaq, bu olanda yox, bizə futbol oynanacaq. Yox, reallıq zirə və keşlədən fərqi yoxdur da, qardaş.
Nədir, var mı? Real Madrid deyin, var fərqi. O da kubok götürə bilmir, Zirə də kubok götürə bilmir, Zirə də çempion ola bilmir, Zirə də çempion ola bilmir. Siz əla kubok götürürsən, hanı kubokunuz? Qardaş, biz zamanında götürmüşük. Anar, zamanında Real Madrid neçə dəfə götürüb? Zamanında 30 il Juventus götürə bilmir. Bugündən danış mənə. Bugündən danışıram ki, Barcelona birinci yerdədir. Qardaş, mənə lazım deyilir həmişə La Liga komandası da Barcelona. Niyə? Mənə 2015-ci ildə çempion olmuşam, Çempionlar Liqası. Qardaş, onu yadıma sal ki, 2015-ci ildə Çempionlar Liqasının qalibi olmuşuz 5 ildir. Haradasınız siz? Biz 2019-da, 2018-də, 2017-də olanları hətta bağlayırıq, 2020-yə baxırıq. 2020-də baxırıq, bu dəqiqə artıq çövürəm, baxıram, La Liga da birinci ildə Barcelona gedir. Bir dəqiqə, sonuncu, deyəcəklər bir verişi var, başladılar dağılır buna. biz sonuncu çempion Liverpool'dan əvvəl 3 özün deyirsən, əvvəl, onlar keçmişdə qaldı. Yaxşı, Barcelona keç... Barcelona keçərdə çempion olsaydı, mən o kitabı bağlayacaqdım. Mən bu ilə baxıram. Hanı bugünkü vəziyyət? Bugündə də yaxşıyam, Napoli'da, Barcelona, Napoli'da daş qoymayacaq. Qoymayacaq başqa. 100% məqlub eləyəcək. İnanıram. 100%. Dırnaq arası inanıram. 596-71-04 sizin savaşmamıza baxmayın. Radar yarışıda 50 saniyə ərzində harfini istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermirsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Napoli Barcelona oyunda hesabını olar 051-542-8107 WhatsApp nömrəsi, İdmanda Instagram səhifəsi 596-7104 Şəhətirvanı zəngirib hesabları söyləyə bilərsiniz. Günün sualı var, Elnur Əsəd bu suala cavab versin, yaman gülür. Susuz daha çox qala bilərsən, yoxsa havasız? Elə maraqlı sual bir yəni, bir şey var, onsuz qalmaz. Hayır, susuz daha çox qala bilərsən, yoxsa havasız? Yəni, susuz deyəndə necə, su içmədən yaşaya bilmərik. Su iç, nə su içmək, nə də çirmək, havasız da necə yaşaya bilmərik. Yəni, su biraz havasız. Hava aldığı nəfəsə, bunu demirəm ha, hava, hava. Yəni, nə havas? Məhbus kimi bir yerdə, içəridə yaşamaqdan söhbət gedir. Aldığın havada... Suyu nəyə nəzərdə tutursun? Su da həm içmək, həm də çirmək. Su görməyəcəksən də, çimmək görməyəcəksən də, qardaş. Su ilə sənin heç bir əlaqə olmayacaq. Hə. Onu deyirəm. Aha. Özü veriliş boyu hələ özü belə deyəcək, analiz edəcək. Ya susuz daha çox qala bilərsən, yoxsa havasız. Yaşaya bilərsən demirəm, amma qala bilərsən. Susuz yoxsa havasız. Hətta dinləyici var, gözləsin. Cavab ver. Mənə də gəlir ki, susuz. Susuz. Bəli. Yəni, bir il qapalı bir yerdə qala bilərsən də. Canım qutasında yəni. Bir il qapalı bir yerdə qala bilərsən. Su, nə bilim, biraz... Nə deyir o? Yox, susuz da, susuz qalır. Yəni, bir il bontada qala bilərsən də, yəni havaya çıxmadan. Bəli, susuz qalmalı, amma susuz yox. Havasız qala bilərsən. Yəni, çıxıb gəzməyin də, qapalı məkanda qalır. Hə, qapalı məkanda. Qapalı məkanda. Amma susuz qalmalı çatırmasın. Təbii, təbii, o baxma, əlbəttə. Zəng var, alo. Mübahisəniz var. Mən sizə deyəcəyəm. Sizə sizin aranızda bir sülh gətirəm. Sülh gətirəm. Sülh gələr, onlar reallığı desələr də, reallığı demələr axı. Barcelona, Juventus var, reallar güclüdür. Evdən bayaq reallığı dedi. Dedi reallığı. Dedi ki, bugün real vuran ayağı yoxdur realın. O mənim problemim, o sizin probleminiz deyil ki. Aydın məsələdir, aydın məsələdir. Bir də ki, o Kərim Benzema gidiyorsa, o 15 dənə Kərim Benzema. Bir Messi'ye dəymir. Messi'nin bir yox, heç yarım ayağını dəyməz. Sonra Ronaldo deyirsiniz, Ronaldo heç kim bir Messi'nin yanında. Messi'nin yanında. O da var, deyirsiniz ki Ronaldo, Ronaldo kimdir axı? Messi'nin yanında əlbəttə ki, heç kimdir öz yerində. Ronaldo bilsiniz kim oxşuyur bu dəqiqə? Bu da gidənlər öncə bir ildir, iki ildir. O, bilmərsiniz, Barşevskin oyunu görmüşdür. Aha, görmüşük, izləmişik. Görmüş sonayı da o da. Yox, şeydə, yəni... Yox, yox, canlı yaşım çatmır, yatam deyərəm. Görmüşəm onu da onun axır illəri, oca çıxa-çıxdaydı hansı ki. Axırda 20 dəqiq qalmış onu bıraxırlar oyuna. Yanırdım mərkəzdə, mərkəzdə varatarın plaş şapkasında 11 metr öldü deyənlərdir. Bir tane top atırlar, başına koydu gol, dəst olam. Ama da bu deyil ona oxşuyur. Nə özü dırındı gelir, iki nəfərə keçir, nə kimisə bir nəfər etmir. O bir nəfərə individual keçə bilmir. Hazır deyənlər orada özü kimi gəldəcək, cəldə o fırlandı, vurdu gol, dəst olam. Yani Ronaldo Messi ola bilməz. Qoryalılar, qoryalılar o ahad fikirləşsin. O gün Eybar'ın Eybar idi, yok. Eybar anlıyordu. 5-0. Bu Messi'nin vurduğu dördüncü gol gördü. Müthişti, müthişti. Möhkemşim. Dur o babaları 3 metrelik, 4 metrelik yerde. Onun için Messi, o golü vurmak için Messi olmak lazımdı. Yani Messi onu bir defa da vurabilirdi ama o incitti olay. Böyle izdiva, Ruslar demiş ki izdiva söyledi burası.
keçdi bura, qapçı da keçdi, sakitçənə vurdu. Bunu yalnız Messi elə bilər bugün yeryüzündə. Ronaldo o hərkəti elə bilməzdi. O neydi? Bu da məsələ. Kerim Benzema'nı qoya qırağa, o heç o oyuncu deyir ümumiyyətlə. Ümumiyyətlə oyuncu deyir. Qardaş bilirsiniz neyi? Riyalın olsa... Kəsim doğruyur. Yani yıxıb sürüyür də. Yani belə... Yıxıb sürəmə dövür. Elu bəy. Ben İşran Bey'e cevap vereceğim bu öz yerinde. Real dansı çok güzel. Aha Messi var burada. Ben Messi de ki. Var burada. Büyük kişi bilin de Messi var. Babacı boyuna bir... Bütün o 7-8 nefes dolu parmağı var. Özür gördüğünüz her oldu. Bura elbette ben razıyım. Ay kardeş bunları boş verin. Ronaldo'nun her oyunda vurduğu golları bilirsiniz rekordu. Ha halde vurur gelirse. Bana vurur da kardeşim Lecce'ye vurur da kime vurur? Kime vurur? Ya 11 metreden vuracağım. Ya da Lecce'ye vuracağım. Ay İkram Bey. İkram Bey. Canınız ağrımasın. Siz axı ədalətli danışamışsınız. Sözsüz. Axı siz, mən bir daha təkrarlayayım. Keçən il Atletico Madrid'e Juventus o vəziyyətdə Ronaldo'nun köməkliyi ilə keçdi. Bunu Messi eləyə bilərdi mi Barcelona? Niyə eləmirdi? Mümkünsüz idi. Ədalətli danışalım da. Siz nə deyirsiniz mümkünsüzdür? Siz bugün Barcelona Real'ın oyunu görmüşsünüz ki, belə maraqlı oyunu görmüşsünüz ki, deyirsiniz ki, Barcelona Juventus'a qarşı necə oynaya bilər, ya Atletico'a qarşı. İndi ayın biri oyun göstərəcək. Utsunlar, onu da utsunlar bizi. Mən burada susub oturum, mən Klasikon demirəm. Atletico Madrid bugün Liverpool kimi komandanı məğlub elədi. Atletico Madrid o oyun da alındı prosta. O keçmişlər də aldı, bugünə bax, sadif deyil. Wolfsburg'la olan oyun olsun. Bir neçə vəziyyəti olub ki, komanda bu oyuncu komandanı öz çiyini üzərində keçirdi mərhələni. Messi eləyir mi bunu? Eylə mi? Mənə lazım deyil, Eybara 3 dənə top vurasan, Ceyə, Seltavik 5 dənə top vurasan. Qardaş, Liverpool oyununda bir gol vurmağın lazım idi. Roma oyununda bir gol vurmağın lazım. Mütləq vurma. Sən lidersən. Burada bir getirmədi. Həmin günü getirməyib. O gün onun günü deyildi. Ay anar. Bir oyunda olsun da. Bu nə hər ilmeli olur. Amma Ronaldo'da elə bir anlayış yoxdur. Ronaldo her oyun gol vurur. Ronaldo'nu qoyacaq. Ronaldo'ya bu dənə gol vuracaqsın. Ronaldo. Ronaldo her oyunda kimin qapısına gol vurur? Rekfeni. Messi kimin qapısına? Eybar'ın qapısına. Kimin qapısına gol vura bilir? Ronaldo da vurur. Ronaldo. Bir dəqiqə üzrəsən. Bax Ronaldo 2017-ci il idi də. Mən bunu dəfələrlə demişəm, bir daha təkrar edirəm. 2017-ci il idi də deyəsən, səhv eləmirəm. Ağzında deyirsən 2017-ci il. Barcelona bir dəqiqə üzrəsən. Barcelona Bavariya ilə 3 dəfə qarşılaşdı. Üçündə də 9-0 uduzdu. Yəni 3-0, 4-0, 2-0. Bir dəqiqə üzrəsən. Mənim versiyam. Həmin il bir dəqiqə. Həmin ildən sonrakı ildə Bavariya ilə Real Madrid Çempionlar Liqasında 4-1 deyildi, mən 8-1 düşdü. Ronaldo 2 oyuna Bavariya 5 dənə gol vurdu. Barcelona bir gol vura bilmədiyini Ronaldo 5 dənə toxuyursa. Ronaldo mən demirəm, Messi kiçik oyunçudur. Ronaldo yaxşı futbolçudur, amma Messi ilə bir basama aşağıdadır. Amma bu məsələ çox uzandı. Napoli Barcelona oyunda hesabı olar. 1-2. 1-3 Barcelona qələbəsini düşünürəm. 1-2 olacaq. Susuz daha çox qala bilər İkram Bey, yoxsa havasız? Yox, havasız qala bilmərəm. Susuz qalmaq olar çox. Olar. Bəli. Qurun gedir o da. Hə, nə baş verir? Radar yarışına başlayaq. Yox, mən hələ hazırdır. Təşəkkürlər. Təşəkkürlər. Elnur danışın da. Buyur. Yox, burada təbriklər var, orada kimsə yazıb Eldar, onun zəhmət olmasa oxuyarsa. Oxuyacaq. Amma mən burdan bir təbrik eləmək istəyirəm. Nə təbrik? İcazənizlə, bir ad günü təbrik. Əlbəttə, buyurun. Namiq dostumuz, yaxın qardaşdır. O təbrik edir, dayı olaraq təbrik edir. Aha. Yusif bəyə təbrik edir. Təbriklər. Və Yusif bəyə də biz də təbrik edirik. Neçə yaş olur Yusif bəyin? Yaşını dəqiq bilmirəm, amma İqtisad Universitetinin ikinci kursunda oxuyur. O zaman 677 bal yığıb. Yəni istedadlı bir gənc. Və yəqin ki Barcelona aldı. Bu bal toplayan Barcelona oldu. Yox, elə Juventus da var yəni. Mən ikinci təbrik var, bir dəqiqə. Yox, ikinci təbrik yox. Təbrikləri sadəcə olaraq adlarını qeyd etmək istəyirəm. Kimlər təbrik edir? Bəli, nənəsi Fatma xanım Yəlmara xanım təbrik edir, babası Mehman kişi təbrik edir, dayısı Namiq bəy, özəlliklə adamın bir dayısı olaydı. Adam dayısından qürrələnirdi. Yəqin ki nə işləyir dayısı? Bilmirəm nə işləyir. Digər dayısı Natiq bəy təbrik edir, İlqar bəy atası, anası Gülsün xanım təbrik edir, qardaşı Vasif bəy təbrik edir və dayısı oğlu Akşin təbrik edir. Biz də təbriklərə qoşuluruq. İnşallah hər zaman neçə belə illərə və uğurlarından hər zaman da sevinsinlər. Yusifin toyunu görsünlər və 677 bal toplamış. 700 dənə qalmışdı. Hə, 23 bal. Bir az da düşəsiz, amma yox, əladır. Yəni. O çox gözəl, bəli. Daim gözəl gəlir. Biz də idmanlı adından Yusif təbriklər, sevgilər və uğurlar saygılar. Olsun. Burada kimsə bibi olub, onu da təbrik edir. Təbrik edir. Maşallah, bugün təbrikə qarşı 25 fevral su çərşənbəsində. Havaya çıxmayım, amma susuz olmaz yazıb bizə. Kim yazıb? 51-60.
Salam necə? Elber bəy əsəbləşməyin yazır. Yox, əsəbləşməyin. Onsa real edir. Yo, bizim əsəbləşməyimizə heç kim eşə demir, amma Eldar bəyin əsəbləşməyə söz deyirlər. Yox, mənə xoş olmayan bir səhnə. Nədir qədər? Niyə oyunçunun siz dəyərini bilmirsiniz, niyə kiçildməyə çalışırsınız? Hə, yaxşı, Messi gəlir, indi sev. Nə var, axın çox, ey, barə 3 dənə top vurub, 4 dənə, poki, 4 dənə top vurub. Ona. Gəl, ona. 4 dənə qol vurub. Bu oyuncu, yəni ömrü boyu öz çiynində kamalı. Mən razıyam, Barcelona bugün Messi ilə oynayır. Yəni onu axtarırlar. Hücumu onun üzərindən qurulur. Bu dəqiqə Messi gəlsə necə ki Ronaldo gedəndə Real Madrid 2 il öz sistemini itirdi belə. Yəni vurma bacarığını itirdi, vuruş bacarığını itirdi. Yəni qol silahını itirdi də. Komanda qol vura bilmir. Vacib oyunlarda qol vura bilmir. Həmin vəziyyəti Barcelona yaşayacaq. Bu gün bütün hər kəs mən oyuna baxıram Barcelona'nın bugünkü oyun da olacaq. Hər kəs onu axtarır. Yaxşı bu adam yoxdur sonra. Və bir düşünün də gözümüzün qabağındadır da digər İspan klubu, nəhəng İspan klubu bəli Real Madrid. Bu problemi yaşadı. Niyə axı bir komanda oyunu oynamaq lazımdır? Başa düşürsən, Ajax-ın nəyə xoşuma gəlir danar keçən il. Bu komanda layiq idi. Hətta mən istəyərdim çempion olmağa. Çünki komanda oyunu oynayırdılar. 596-71-04 telefonu aktivdir xanımlar və cənablar. Siz idmanda proqramını dinləyirsiniz. Napoli-Barcelona maçında hesab nə olar? 051-542-81-07 WhatsApp, idmanda Instagram, səhifəsi və 596-71-04 Napoli-Barcelona oyunda hesab nə olar? Cəbrail bəy və Lamiyə xanım bizim 7 mart finalında imkan qazanıb çıxış etməyə və günün qalib olmaq lazımdır. 7 martda bir xoşbəxt dinləyici bizdən bir mobil telefon qazanacaq. 596-71-04 və günün sualı susuz daha çox qala bilərsiniz. Yoxsa havasız əziz dostlar, söhbət aldığımız havadan gedir. Bəli, zəngimizi qəbul edəcəyik. SMS-lər də var. Alo. Qardaşlarla salamlayıram. Necəsiniz Tahir bəy? Aleyküm salam. Sizin o üçlüyü bir yerdə eşitmək mənim üçün çox xoşdur. Təşəkkürlər, minnətdarıq. Hər üçünüzə böyük hörmətim var. İndi qarşılıqlı qardaşın da söhbətlərinə qulaq astım. Ronaldo. Hə. Amma sən bilirsən də, yəni mən artıq mən bəlkə 30 ildir neçə ildir böyük çıxmasın da bu Barsada keçəyəm. Hayır bəy, düz yoldasınız. Hə, amma nə demək istəyirəm? Çox xahiş edirəm ki, yəni sizdən bir böyük qardaş kimi ki, siz Ronaldo-nu da belə çox kiçiltməyin. Son 10-15 ildə dünya futbolunda iki ulduz yetişdirdi. Bəli, razıyam. Ronaldo çox güclü futbolçudur. Ronaldo yaxşı futbolçudur. Boş-boşuna o 5 dəfə qızıl topu o dünya səviyyədə o bir şey. Messi də qazanıb da o qədər. 6 dəfə də. 6 dəfə də Messi qazanıb. Mən nə deyirəm? Deyirəm yəni boş-boşuna o 5 topu ona elə belə verməyib. Mən razıyam. Messi də güclü futbolçudur. Futbol tarixində Messi-dən, Ronaldo-dan başqa başı məlumatınız var ümumiyyətlə ki, ən çox qızıl topu kim alır? Tahir bəy. Yəni, neçə dənə qızıl topu alır? Tahir bəy, mən demirəm, Messi zəif futbolçudur, Ronaldo zəif futbolçudur. Messi də güclüdür, Ronaldo da güclüdür. Amma mənə ilə gərgi tərəzdə bir balaca Messi daha ağırdır. Yox, söhbət yoxdur. Ona mən Barcelona azarkeşi olduğuma görə demirəm, ama reallıq məsələsi var. Yəni, Ronaldo... Messi, bunlar bugünləri dünya futbolunun iki ulduzudur. O deyil, quşun iki qanadı olan kimi bir şeydir. İndi o qanadların birinin əzələsi biraz zəif ola bilər, o birisindən, o şübhəsiz ki, bu var. Bir dəfə də onu da xatırladım sizə ki, o dahi futbol kralı Pelé-dən sual vermişlər ki, hələ uzun illər bundan öncə Ronaldo, Messi'nin o güclü oynayan vaxtlar vardı, gənc vaxtlarında ki, fikirlər ki, ona sual vermişlər, mən onu şəxsən özüm oxumuşum o misal. Sual vermişlər ki, bəs deyirlər ki, yəni Messi Pelé-dən sonra, yəni dünyanın futbol kralı Pelé-dən sonra ikinci Messi-dir. Yox, ikinci Pelé-dir. Yəni Messi ikinci Pelé-dir dünya futbolunda. Birisi Pelé-nə cavab vermişdi. Demişdi ki, Messi-nin ikinci Pelé olmağını o vaxt hesablayarıq ki, o ən azı heç olmasa bir 1000 gol vurar, 1000 gol. Əgər vurarsa da. Ondan sonra biz onu hesablayarıq. Yəni, Pelé də demişdi ki, mən futbol tarixində bir də gəlmişəm, bir də gedəcəyəm. O 1042 səhvələ mənəsə Pelé futbol kariyerəsində çox qol vurubdur. Nə demək istəyirəm? Mən hər ikisinə uğurlar, şübhəsiz ki, yaş gedir,
İndi o bəhsli qardaş bilmirəm, o çox agresiv şəkildə deyir ki, güya Ronaldo neynir, yəni ki, yox kimi bir şeydir. Necə yox kimi bir şeydir? O elə realda olanda da oldu, Juventus'da düzdür, təzə-təzə gedəndə mənə biraz, bilsiz nətəri, o hərbi xidmətə təzə əsgər gedir, Sovet dövründə, indi millətini demirəm mən. O Maladoy düşürdü, ne? O 20 millətin içində. Bəli, bəli, bəli. Biraz da dili pis biləndə. O belə balaca cücüyə. Amma nə olursa olsun Ronaldo'nun yeri Juventus'da deyil. Yəni mən bundan qaçmıram. Şübhəsiz, yəni mən məsələ Ronaldo'nun Juventus'un tərkibində bir iki oyuna baxdım. O elə bir yad cisim kimi düşmüşdü. Bəli, bəli. Onun kalitesini aşağı salır. Onun böyüyü oyunu yekunda o yenə də o liderini orada göstərdi və o yenə də Ronaldo'nun. Bunu heç kimi görmədi. Sualınız nədir? Napoli Barcelona oyunda hesab nə olar? Napoli Barcelona oyunu 1-2. Mən onu vurguluyam ki, uzanmasın, söhbət insanı nöqtən qoyacaq. Ronaldo çox güclü futbolcu. Sadəcə olaraq Juventus kimi komandaya getməklə özünü kölgəyə saldı və öz imicini ziyan vurdu. Ronaldo'nun Juventus'da yeri yoxdur, qardaşım. Niyə? Çünki Ronaldo ara, Juventus ara. Sən yer üzündə bir dənə Barcelona tanıyırsan. Yox, Real Madrid kimi qalmışdır. Real nəhəng bir komandadır. Amma Juventus nəhəng deyil axı. Nəhəng olan komanda 30 ildən bir çempionlar liqası götürə bilməz. Hər dəfə sənin futbol düşün, sənə şübhə. Nəhəng olan komanda 30 ildən bir çempionlar liqası götürə bilməz. Amma final gəlir oynayır. Ən çox finalda uzun komandadır. Stabil oyun göstərir. Zirə də getsin final oynasın, amma çempion ola bilməz. Kimə lazımdır o kadar? Çempionlar liqası finalda oynamaq. Herkes nəticəyə bax, inan mənim səmiyyətimə. Çempionlar liqası finalda oynamaq nəyə lazımdır deyirsən ya? Yox, ya finala çıxdın, kuboku iki yılda qarşı tərəf aparırsa, o finala çıxdın, nəyə lazımdır? Yana. Koyur değil mi? Müzeyinde var. 100 tane gümüş medal ama bir tane kızıl medal edemez. 100 tane gümüş medal, bir kızıl medal edeyim mi? Yandar mı ben de? Fahir Bey hatta değil mi? Gözlüyor. Yok. Ben gözlüyor mu? Alo. Ha buradasın. Ya mən bir sualım var da, məndə bir azarkeşim sual vermə ixtiyarım var yəqin sizə. Sual vermə, ona cavab verəcək, buyurun. Bax, o sual sözü deyil sizə, onun orada yeri yox idi. Mən ona görə misal çəkdim ki, mən onun ilk bir-iki oyununa baxanda o elə bir yad adam kimi göründü. Ya mən artıq çox sıxıldım onun yerinə ki, o elə bir bu nəsə bir kənardan bir gəlmə bir adam kimi. Elə bir təəssürat baxdılar şəxsən mən bir azdan keçdim. Bunu qırağa qoyaq. O sizin dediyiniz sözə mən sual vermək istəyirəm ki, siz də, yəni bu sahədə çalışan adam kimi, sual olunur ki, bəs onda Ronaldo Juventus-də niyə mən Juventus-də? Pula görə getdi də onda, nəyə görə gedir? Başqa da nəyə gedir? Yaxşı pula görə getməsi, nəyə görə getdi? Nəyə görə? Çünki Juventus-də həng olurdu. Yox, əgər Ronaldo heç vaxt o səviyyədə olarla biz kluba getməzdi. Yox, mən bir suala cavab verim, mən orada qalacaq. O deyil ki, seçimi niyə gedərdi başqa kluba yerə? Gedərdi Paris Saint-Germain-ə. Real Madrid neçə dəfə Çempionlar Liqasını götürüb? Real Madrid neçə dəfə Çempionlar Liqasını götürüb? Siz məndən yaxşı 13 dəfə. Juventus neçə dəfə finala çıxıb? Yox, neçə dəfə finala çıxıb? Yoxsa 7 dəfə, belə deyək. Lap 9 dəfə, lap 10 dəfə. 10 dəfə finala çıxıb uduzmaq yaxşıdır. 10 dəfə finala çıxıb uduzmaq yaxşıdır. Yoxsa 13 dəfə Çempionlar Liqasını götürmək? Əlbəttə ki 13 dəfə Çempionlar Liqasını götürmək. O zaman Juventus nəhəng komanda ola bilməz. Çempionlar Liqasının komandasıdır, kralıdır. Əsrin komandası. Barcelona olaraq nə edirsiniz yaxşı? Bəli. Barcelona 2015-də götürmüşsünüz. Siz də vaxt götürmüşsünüz. Siz mən belə edib götürdünüz. Bir dənə onu sizi məğlub edib götürdüm. Siz götürdünüz dostlar. Siz də biz 2015-də götürdük. Sizi məğlub edib götürdüyüz qardaşlar. 60 ay elə. Amma ondan sonrakı mərhələdə Juventus. O zaman Juventus neçə aydı? 6 min alıyorlar. Ondan sonrakı mərhələdə Juventus Barcelona məğlub elədi. Çempionlar Liqasını uzaqlaşdırdı. Məsələ var, Pelənin 1000 gol vurmağı Pelənin dövründə futbol qaydaları tam fərqli idi. Tam fərqli idi. Yəni indiki qaydalardan o qaydalar eyni deyil. Pelə bəlkə də bu dövrdə oynasaydı mən onu köyə yatırmıram oyununa. O səviyyədə toplar vura bilməzdi. 1042 gol. Sadəcə o da öz adını saxlayır ki, 1042 golum var. Heç inanmıram ki, bəlkə də onun toplarına kimsə sata bilər. Ya sən Pelənə, Realın, Barsana, Ronaldonun dərdini çəkmə. Sən bizə də görə Juventus nə vaxt Çempionlar Liqasını götürəcək? Bu il inşallah. Bir onu bir məsələ var. Ronaldonun üstünlüyü nədən ibarətdir? Messi niyə Barcelona yetmir? Çünki bəli, qorxur. Bəli. O gedib başqa yerdə yaxşı göstərici göstərə bilməz. Amma Ronaldo hər yerdə sözünü deyir. İspaniya çempionatı. Hər yerdə İngiltərə çempionatı 40 üstündə qol var. Bəli. Hər yerdə qol var. Hər ölkədə. Eləyə bilərmi? Bunu Messi eləyə bilməz. Bax Messi-nin aşağı tərəfidir. Bax Avropa çempionu oldu da bu. Dünya çempionu olsun da Messi. Mikrofona zəmmətim. Messi Amerika şey çempion olsun da. Messi komanda oyununda oynayan oyuncudur. Məsələn Iniesta Xavi'nin dövründə daha çox parladı, kömək aldı. Amma Ronaldo-da belə bir şey yoxdur. Məsələn Messi Argentinada nəyə oynaya bilmir?
Yoxdur axı qalıb. Kömək yoxdur. Elnur Əsəd, Napoli Barcelona oyunda hesab nə olar? İndi deyəcəm indi nə şey. Barcelona bir dənə keçər böyük ehtimal. Bugünkü maçda hesab nə olar? 2-1 Napoli xeyrinə. Onu görməyəsən. Mən söz deyirəm. Məndən əgər hesabı sorur, indi mən soruşacağam. Amma mən indidən deyə bilərəm. Hesab? Hesab 2-0 olacaq Napoli xeyrinə. Mən bir qolu yəni heç yox, heç Barcelona-nı görmürəm. Gülürəm. Sən nəyə gülürsən? Bu hesaba. Gülürəm bu hesaba. Bir şey dedim. Juventusda Ronaldo'nun təzə Tahir bəy dediyi kimi yeni getdiyi vaxtda qolu vura bilmirdi. Niyə vura bilmirdi? Təzə-təzə oyunlarda uyğunlaşma məsələsi var. Juventusun mərkəzi Real Madrid deyil. Necə ki indi hal-hazırda Emir dedi, Xavi Iniesta var idi. Messini bir dəqiqə göstərim. Messi ki irəli çıxırdı, qollar vururdu. Əvvəlki Messi ilə indiki Messi bir deyil ki, təbii ki. İndi də bax Juventusda Ronaldo çəkdi əziyyəti, Barcelona demək olar ki, Messi çəkdi. Axşam Barcelona oynayır. Real Juventus Ronaldo boş verir. Yox, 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 bir məsələ daima gətirəm. İtaliya çempionatında oynamaq çox çətin məsələdir. Əlbəttə, qol vurmaq çətin. Məsələn deyirsiniz. Ronaldo problemi də ora getməyə. Sərt oyun yox, dinəzi biriniz dinəzi dedi ki, Ronaldo kimə qol vurur? Hər oyun deyirəm qol vurur. İtaliya çempionatında hər futbolçu oynaya bilmir. Məsələn Ronaldo onu düşünə ayağını sındırırlar. Sərt müdafiə, sərt oyun. Messi heç vaxt İtaliya çempionatında oynaya bilməz. Mümkün. Heç özünü orada da görmür o. Bilirsən niyə? Ronaldo hara gəldi? Başını soxur qardaş. Yox, Elnurun dediyində həqiqət var. Bilirsən nədir məsələ? İtaliya çempionatı müdafiəyə oynayır və sərt oynayır. Başa düşdün? Hər hücumçu driblinqi, texnikası mükəmməl olan hücumçu orada oynaya bilməz. Eldar, Napoli 2 Barcelona 0 dedi. Napoli keçəcəyi mərhələni. Keçəcəyini demirəm, bugünkü hesabı deyirəm. Cavab oyunu 3-0 olacaq. Yani. Əlbəttə ola bilər, PSG oyunu ola bilər. Kim idi o? Hakimin hesabına da olur. Amma burada VAR sistemi. Gültəkin. Çox təəssüflər olsun ki, VAR sistemi axırıncı Real oyununda yoxa çıxmışdı. Nəysə, salam necəsiz, su çəkəmənizi təbrik edirəm. Barça 2-0 qalib gələcək. 0-2, əlbəttə ki. Susuz qala bilmərəm. Havaya çıxmayın. Amma susuz qalmalı olmaz. Eldar bəy 11-ci dəfədir bibi oldum. Özümü təbrik edirəm və xahiş edirəm sizlərdən məni də təbrik edəsiniz. 11-ci dəfə. 11-ci dəfə. Ay maşallah. Maşallah. Təbrik edirik biz də Fidan xanımı. Yox. Əsəbləşmirik. Digər şəxslər SMS-lərimiz də var. Salam necəsiz? Su çərşənbəniz mübarək. Sizinlə bahəm daimi dinləyiciniz Lamiyə xanımdır. Məncə Barcelona udar. İnsan susuz qala bilər, amma havasız qalmaq mümkün deyil, əsla yazıb. Bəhruz yazır, salam cənablar, necəsiz? Aslan kükrədi, Kadıqoy titrədi. Təbriklər qalçaraq. Sən Fənər Beşiktaşındır. Müthiş oynadıq Trabzonsporla. Napoli 1-2 yazıb Barcelona. Galatasarayın oyunu. 1-3. Galatasarayın oyunu. Yəni, alıqışa layiq idi. Mən kim idi demişdim, sənlə danışmışdı. Yoxsa kimi dedim ki, Galatasaray qalib gələcək. Nəsə içimdə belə bir his var idi. Neçə il idi? Demək olar ki 20 il idi. 20 il idi. 20 il idi ki. Axırıncı dəfə 1999-cu il dekabrında Kadıköydə Fənər məğlub edən bir Qalatasaray var idi. Bəli. Yəni bu il ağla gəlməz hallar baş verir. Bu o demək idi ki Juventus Şampionlar Liqasının qalibi ola bilər. 596-71-04 radar yarışıdır. Günün qalibi olursunuz. 7 mart finalına yüksəlirsiniz. Bir mobil telefon qazanırsınız və susuz daha çox qala bilərsiniz. Yoxsa havasız. 596-71-04 aktivdir. Eyni zamanda Napoli Barcelona oyunda hesabı nə olar? 596-71-04 və yazır salam dosta Instagramda olan SMS-ləri də oxuyum. Pərvin Hacızadə yazır. Salam dostlar, necəsiz? Anar, oyun bugündür, yoxsa sabah? Bugündür, bugün axşam. Reynaldonun ahı gedib vay qalıb. Reynaldodan danışan yox olur orada. Ronaldo kimi klubunu atıb getmir. Messi. Ronaldo atmıyor ki klubu. İndi xanım elə düşünür. Salamlayıram sizləri. Su çərşənbənizi də təbrik edirəm. Sizinlə bahəm. Və Bayern Münhen Çempionlar Liqasında rəqibi kimdir? Chelsea sabah oynayır. Chelsea. Bugün oynayır. Bugün, bəli, səfərdədir. Brecht oynayır bugün Barcelona'nın oyunu idarə edən Almanlı hakim. Orsako da sizin sabah oyununuzu idarə edəcək İtaliya. Realın udmağı sensasiya olar, çünki qapçı problemi var. 3-0 Napoli'ni məğlub edəcək, bunu Hacızadə yazır. Mən SMS-ləri bitirim, çox yazıblar. Gözləsin, Manchester City-də zəif deyil yazır. Pep Guardiola kimi məşqçisi var.
Agüero, De Bruyne, Agüero, De Bruyne, Sané, Sterling, Edinson kimi heyət. Sterling zədəli idi. Sterling zədəli idi, bilməm, baxarıq heyətə. Dünənki debat qulaq astım, debatda çox gözəl idi. Çox sağ olun. Realın da bir qapısı var. Ha, nəsə də, elə yaxşı deyil. Bəs bu qədər bəs. Alo. Salam. Dilən o mədəniyyətsiz, tərbiyəsiz, ailə tərbiyəsi görməyən kimdirsə, Nur onu vızqırd eləsin. Yavaş yavaş. Efirə qoşulan da bir balaca mədəni olmağınızı rica edəcəm. 596-71-04 sizə 10 milyonluq xalq qulağı asır. O səs dəyişirmişdi. Hə, çox mədəniyyətsizdir, çox böyük bir mədəniyyətsizdir. Kim idi, hərə kimdirsə onu eləyən öz ailəsindən aldığı tərbiyəni göstərir. 596-71-04 aktiv dəsiz dostlar. Dəstəkləyirəm sən. İrmanda İnstagram səhifəsi 051-542-8107 WhatsApp nömrəsi. Napoli-Barcelona oyunda hesab nə olar? İnsan daha çox susuz qala bilər, yoxsa havasız? Və radar yaşda 50 saniyəsini Arifinə istifadə eləyə 1-3 saniyədən gec cavab verməyin. Bir sözü yalnız bir dəfə deyə bilərsiniz. Günün qalibi olursunuz. Mobil telefon qazanmaq üçün yarışda iştirak edə bilərsiniz. Juventus-Lyon oyunu isə nə vaxtda? Sabahdır oyun. Sabah, saat 12-də. Messi kimi heç vaxt bir futbolçu olmayacaq. Çox sağ olun, bu sizin öz fikrinizdir. Messi razıyam. Messi Ronaldo kimi də futbolçu olmayacaq. Messi Ronaldo razıyam. Bir dəqiqə, Messi Ronaldo olmayacaq. Bunu nəzərinizdə saxlayın. Realda fikri də yoxdur. Realda nə olmaq fikri var ki, mən onu almayam. Messi klubuna sadiqdir. Bunu qəbul edin. Elnur az soyu yuxusunda darı görər. Juventus qalib olmaq məsələsi. Azadə yaz. Pərvin Azadə. Hara, nə yazdık işte? Azadə, Barcelona. 1-2 Barcelona. Mən SMS-ləri oxuyuram. Bu qədər. Mən yazıqlarımı niyə oxumursunuz? Bəli, indi oxuduq. İtaliya çempionatı nə gündədir ki, orada Guain oynayır. Necə? Mikrofona danış, təbii tutulmaz. Oradakı mikrofona. İguain cavab edir. İguain oynamağına söz deyirlər, yəni tərsi qaldı. Pis futbolçu deyil bu İguain. Nəyə pislik İguainin? Nəyə pislik İguainin? Bəli. Yəni o səviyyədə bütün çempionatlarda futbolçu var. Barcelona da var. Barcelona yəni İspaniyada da var. Fransada da var, Almaniyada da var. Realda yoxdur oyunçu. Niyə? Çünki Realdan o oyunçu getmişdir. Real o oyunçunu istəmirdi. O oyunçu çox ləngi oyunçudur. Düzdür, bəzən elə bir məqamlar olur ki, hər futbolçuya xas olmayan bir xarakter var. Yəni, gözlənilməz halda topu qapıya yönləndirə bilir. Bu tərəfi yaxşıdır, amma bir oyuncu kimi çox ləngdir. Topa çıxmağı çox ləngdir. Duran topları vurmağı yaxşıdır, əla, qol olsun. Amma tək hücumçunun funksiyası bundan ibarət deyil ki. 596-71-04 daha çox susuz qala bilərsiniz, yoxsa havasız, eyni zamanda radar yarışına iştirak edin. Mobil telefon istəyirsinizsə, telefonunuz xarab olub və ya da yenisini əldə etmək istəyirsinizsə, heç bir mağazaya getməyin. 596-71-04-də zəng edin. 50 saniyə ərzində Arifinə istifadə eləməyin, söhbət eləyərkən. 3 saniyədən gec cavab verməyin. Bir sözü yalnız bir dəfə deyirsiniz, günün qalibi olursunuz, Cəbrail və Lamiya xanım kimi 7 mart finalına yüksəlirsiniz. Napoli Barcelona oyunda hesabına olar. Hesabı 051-542-8107 WhatsApp nömrəsində, idmanda Instagram səhifəsinə yaza bilərsiniz. 596-71-04-də zəng eləyə bilərsiniz dostlar. Zəngimiz var, zəngi qəbul edirik. Emir açır zəngi. Yox. Birbaşa qoşuruq. Qəbul eləyək zəngi. Alo. Salam. Salam. Kimdən danışırıq? Arif bəy. Aa, sizi necə tanıya bilmədi? Mən tanıdım. Necəsiz Arif mənim? Varanacaqsınız. Şükür Allah, yaxşı olasınız. Yaxşı olun, təşəkkür edirəm. Siz nə deyirsiniz bizim bugünkü dəyişməmizə? Nə dəyişmə? Boş verin, Napoli-Barcelona oyunda hesab nə olar? 1-1. Niyə? Niyə? 1-1 olun. 1-1 olar. Messi, bir dəqiqə, Messi Ronaldo. Allahım ya. Bir dənə oyunda deyilik, sadəcə sual verəm. Xilasgər hansıdır öz klubu üçün? Yarışda deyilik, narahat olun. Bilməm, yarışda duyuruz. Ha, öz klubu üçün xilasgər hansı hücumçunu sayırsınız? Messi. Və salam. Arif bəy, susuz daha çox qala bilərsiniz, yoxsa havasız? Havasız az qalın bu. Havasız az qalın. Nə olur, niyə kefiniz yoxdur, ay Arif bəy? Yox ki, var ki. Yox, deyiləm kefiniz yoxdur, deyirsiniz kim var ki? Deyiləm kefiniz niyə yoxdur? Kef var. Kef var. Kef var, yanınızdakı radyonun səsini alın, zəhmət olmasa, səsimiz eho verir. Olar. Oldum. Radar yarışını oynayaq. Oynayaq. Arif, nə istifadə eləmirsiniz? 3 saniyədən geç cavab vermişsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Başlayaq. Başlayaq.
Başladık. İşler nece gelir? Bela. Bela derken? Yaşı yoksa pis. Pis. Niye? Ne olur? Pis olan nedir? Pis olan nedir? Pis olan nedir? Best. Olan. Ha. Teşekkürler. Vaxtı saxlayaq. Sıra sizdədir. 596-7104-də aktivdir. Radar yaşınaşdıraq. 50 saniyə ərzində arifinə istifadə eləmişsiniz. 3 saniyədən geç cavab vermişsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Dişinizi yalnız 50 saniyə ərzində sıxın. 3 saniyədən geç cavab verməyin. Bir sözü bir dəfə deyirsiniz və günün qalibi olursunuz. 7 mart tarixində isə mobil telefon qazanırsınız. Və ya da Napoli Barcelona oyunda hesabına olar. Avtomobilin yeni əyləşənlər, radiosunu yeni açanlar. Günün daha bir sualı var. Susuz daha çox qala bilərsiniz, yoxsa havasız 596-7104-də aktivdir. Alo. Alo. Salam. Tamam. Kimlə danışırıq? Zahid bəy. Zahid necəsiz? Sağ olun, siz necəsiz? Zahid niyə fikirlidir, nə olur? Zahid fikirli deyil, Zahid Bayxana sadəcə sizin elbisi qulaq atır. Əvvəl Reyalada işçi olaraq bəzi qızıqlanacaq. Yo, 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 burada bir vergül qoyaq. Deyiniz əvvəl Reyalı Azərkeş olaraq, indi Reyalı deyilsiniz. İndi Barsalı. Yox, yox. İndi Juventusluyam. Onda gəl belə deyək. Ronaldo yox, Ronaldo yox. Ronaldo Azərkeşiyəm, belə deyin. Bir də sinəm, yəni kəsməsəz yaxşı olar. Yox, yox, kəsməyə amma elə eləyək ki, verilişdə bağlanmasın. Yaxşımı? Elə eləyək ki, verilişi kəsməsinlər. Buyurun. Sadəcə bildirmək istədiyim o idi ki, yəni bayaq orada söhbət gedir. Bir şeyə xüsusi nəzər yetirin ki, bu insan, yəni Cristiano Ronaldo, 3 böyük nəhəş çempionatda sözünü demiş bir insandır. İngiltərə çempionatı, hansı ki, hər qısa bir xırda fola görə oyun saxlanılmır. Messi orada mümkün deyil oynansın, inci oyuncudur. Bir dənə toxunan kimi ya ayağı sınacaq, ya bədbaxt nə deyiləsə söz deyildim. Tamam, tamam. İngiltərədən sonra gəlib İspaniyada özünü sözünü deyən. Rekordlar vuran, bəli. Alo, Zahid Bey, səsiniz qırılır. Hər çempionatda sözün deyiləyə gedir. Çox kiman kimi yekun olaraq Juventus Çempion Ligası qazandan sonra Fransaya gedir. PSG-də də orada qazanacaq, tarixə düşəcək, o heç. Bu söz, yəni, mən Messi-ni də aşılamıram, yəni zəif hesab eləmirəm, Messi də yaxşı. Prosto mübahisə edəndə, bunun bir ayağı eləmir. Ya əslə qalsa bizim burada amacımız odur ki, bir balca burada ajataj yararaq, qıcıq yararaq ki, dinləyicilər bizim səsimizə səs versin. Yanaşma tərzimiz odur. Necə? Nəyə görə? Sizi qıcıqlandıra bildik. Efir ona görə qoşuldu, düzdürmü? Bəli. Bizə də elə bu lazım idi. Deməli, Napoli Barcelona oyunu hesab nə olar? Napoli Barcelona çox kiman ki, bugün heç olmasa qaxtıza nəsə bir sözün deyər. Çox kiman ya 1-1 ya 2-1. Rüya Barcelona uduzacaq. Udanmayacaq. Udanmayacaq Barcelona deyir Zahid. Yox, hoş nəsə olaraq keçəcək mən? Amma mən də sizə deyirəm ki, bugün Neapolda Napoli qalibiyyətə həsrət qalacaq. Hə, Ancelotti olsaydı mən razı idim. Gattuso nə eləyə bilər, qardaşım? Ən azı Neapolda Ancelotti olsaydı bugün Napoli qalib gələrdi. Sizi daha çox yaşaya bilərsiniz, yoxsa havasız? Qala bilərsiniz, daha doğrusu. Qala bilərsiniz. Allah bütün məhsuslarını qalsın. Səsər bir yerə. Amin, amin inşallah. Onlar bir yerdə qalaraq yaşayırlar. Demək, yaşamaq mümkün, amma susuz yox. Yaxşı, radar yaşına iştirak edək. Valla, mən heç bir qaydalarını da bilmirəm. Sizin amma səsiniz gedir gəlir. Biz nə qədər maraqlı olacaq bizim iştirakımız? Səsiniz niyə qırılır? Səsimiz qırılır sizin. Tamam, səsi qırılır, eyb yox. 596-7104-də aktivdir, sıra sizdədir. Napoli Barcelona oyunda hesab nə olar? Sətdə yəqin problem var idi. Susuz daha çox qala bilərsiniz, yoxsa havasız. Və eyni zamanda radar yarışlar iştirak edin. 50 saniyə ərzində ARF-nə istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermişsiniz. Bir sözü də yalnız bir dəfə deyirsiniz, dostlar. Günün qalibi olun, Cəbrail bəy və Lamiyə xanım kimi finala yüksəlir. Cəbrail bəy. Haradasınız? Haradasınız Cəbrail bəy? Bəlkə də qol asır. Hə, qol asır. Bizim anonslarımız var. Anar bəy, Eldar bəy, düz danışmırsınız. Siz hep danışmırsınız, düz danışmırsınız, hep danışmırsınız. 596-7104. Zəngimiz var. Sizi zəngi, 100 var Cəbrail bəy. Yusuf yox. Məncə. Alo. Alo. Cəbrail bəy. Cəbrail bəy. Gülay. Bəli. Gülay necəsən? Çox sağ olun, yaşa olasın. Gülay, Eldar, Gülay necə danışır, biz də elə danışaq, xayiş edirəm. Səsini qaldırsa, biz də qaldırarıq. Gülay yerini bugün olsa, hələ səsini çıxmaz, çoluk o qədər. Nə olub, Aykülay? Nə olub ki? Dəhşət dərəcədə yorğun.
Orada. Panika, panika, ajataj. Ne olur? Saatlere vermek lazım. Vatan bölünmez adlı büyük mühteşem bir tedbirimiz var idi. Çok sağ olsun bizim değerli vatanperver. Yani sənətkarlar, sənətçilərimizlə, qayıtlarımızla, şəhid anılarımızla birlikte mühteşem bir tedbirin yani təşkilatçılığı ve aparıcılığını idare etmək həyəcanı hələ də üstündən geçməyib. Teşekkürler. Gülay. Bəli. Susuz daha çok kala bilirsen yoksa havasız. Napoli Barcelona oyunda hesabı ne olur? Tabii ki Barça galip gelecek. Hesap? 5-0. Başlayalım. Messi'ye güvendim. Güvendim ama bu kadar da yok da. Başlayalım. Eleme böyle şeyler. Çok başlayalım. Oldu da zaten. Çok oldu çok. Vakitte. Gülay niye 5-0 düşünürsen? Belədir da. Necə yəni belədir? Super keçir. Hı-hı. O yüzden. Nə super keçir? Tələsmə. Tələsmə. Qutardı. Reklam var.